Salam əziz dostlar, xoş gəldiniz sizlər gözəl bir gündə. Xırdalanda tam mərkəzində, prospektin üstündə, Heydər Əliyev prospektin üstündə, Xırdalan mərkəzində 112 kvadrat metr sahəsi olan qanuni 3 otaqlı təmirsiz mənzil çəkib təqdim edəcəm. Təcili satıldığı üçün 1 kvadratı 700 manatdan təklif olunur. Bu binada təmirsiz mənzil qalmayıb, sadəcə 1 kvadratı 700 manata təklif olunur. Qazlı, kupçalı, tam yaşayışlı binadır. Yəni 2 sürətli lifti, parkovkası, uşaq meydançası, hər bir şey var yaşayış üçün. Ev bundan ibarətdir. Sağ olun, salamat qalın.